hamısı xəstə. Özümüz də kirənin pulunu 2 aydır verə bilmir kirənin pulunu. Xahiş edirəm, yalvarıram bütün müsəlmanlardan, Azərbaycanlılardan mənə də yardım edin. Kimin imkanı nəyə çatır yardım eləsin. 10 qəpiyə belə mənim hər kəsə ehtiyacım var. Hər kəsin puluna 10 qəpiyinə belə mənim ehtiyacım var. Kanalımıza müraciət edən Səbinə Dursunova bildirir ki, oğlu Ozal Tahirov serebral iflic xəstəliyindən 5 ildir əziyyət çəkir. 4 il müalicəsi normal şəkildə davam etsə də, son 1 ildə maddi imkanı olmadığından müalicəni davam etdirə bilmir. Əlavə edir ki, övladı müalicə olunsa vəziyyəti düzələcək. Vətəndaş imkanlı şəxslərdən kömək istəyir. O, övladına yardım etmələrini xahiş edir. Oğlun serebral iflicindən 5 ildə əziyyət çəkir. 4 ildir müalicəsi az da olsa elətdirə bilirdik. Amma 1 ildir tam müalicəsi tamamilə dayanıb. Bu uşağa mən 200 manat pensiya alıram. 5 nəfər ailəyik, kirayədə qalırıq. Bu uşağın müalicəsi var, amma müalicəsini etdirə bilmirəm. Atam xəstə, onkologiya xəstəsidir. Anam da ki, ayağında sümük yeyintiləri var. Körpə qardaşım var. Bu ev 200 manat, 5 nəfər 200 manata baxırıq. Çox xahiş edirəm Azərbaycan xalqından, dövlət qurumlarından, qardaşlardan, bacılardan, xaricdə yaşayan Azərbaycanlardan, hər kəsdən kimin imkanı nəyə çatır, 10 qəpiyə belə mənim ehtiyacım var. Xahiş edirəm, məni darda qoymayın. Uşağımın, mən də istəyirəm hamı uşağı kimi mənim uşağım gəzə, otura, əlindən tutun məktəbə aparım, gələ. Bu uşağın heç karyaskası belə yoxdur. Gücüm çatmır. Özüm də xəstəyəm. Sümük əriliyi gedir. Gücüm çatmır. İmkansızlığından bu uşağıma karyaskada ala bilmirəm. Xahiş edirəm, hər kəsdən mənə kömək olsun. Ürəyində Allah sevgisi olan mərhəmətli insanlardan, mən öz millətimə, öz Azərbaycanlılardan yardım istəyirəm. Xaricdə yaşayan Azərbaycanlılardan yardım istəyirəm. Uşağımı bayrə çıxarda bilmirəm. Çövdə uşaqlar olanda, əlində oyuncaq olanda, əlində nəsə olanda uşaqlar, mənim uşağım da ağlayır. Ürəyi parça-parça olur. Heç nə ala bilmirəm uşağımdan. Ona görə öz həyətimizdə ancaq bu uşağı saxlayıram. Bu uşaq belə xəstə olduğuna görə məndən atası bu uşağı atıb, ayrılıb, yoldaşım bizdən ayrılıb. Heç belə aliment belə ala bilmirəm, heç nə eləyə bilmirəm. Yəni ki, uşağım da belə ortada qalıb, yersiz ortada qalıb. Mənim uşağımın müalicəsi ola-ola, mən çox ana kimi əziyyət çəkirəm, imkansızlığından əziyyət çəkirəm, işləyə də bilmirəm. Körpə uşağıma baxıram, anama baxıram, atama baxıram, hamısı xəstə. Özümüz də kirənin pulunu 2 aydır verə bilmir kirənin pulunu. Xahiş edirəm, yalvarıram bütün müsəlmanlardan, Azərbaycanlılardan. Mənə də yardım edin, kimin imkanı nəyə çatır yardım eləsin. 10 qəpiyə belə mənim hər kəsə ehtiyacım var. Hər kəsin puluna 10 qəpiyinə belə mənim ehtiyacım var. Xahiş edirəm. Artıq dərəcədə sizə yalvarıram, mənim uşağıma kömək olun, mənim uşağıma sahib çıxın, bunu gəlsin, bunu atıb Azərbaycan xalqı arxasında dursun mənim uşağıma, Azərbaycan xalqı kömək olsun. Və uşağımın vəziyyəti budur, budur mənim uşağımın vəziyyəti. Uşağımın yəni, tam sağlamlığına, tam sağala bilər mənim uşağım. Sadəcə olaraq Azərbaycanda da, xarici dövlətdə də müalicəsi var. Xahiş edirəm. Mənim nömrəm 055-489-2343. Çox xahiş edirəm. Kimin imkanı, gücü, nəyə çatır? Ya maddi, ya ərzaqla bizi təmin eləsin. Hamımız acsız qalmışıq bu evdə. Özümüz də kirədə yaşayırıq. İmkansızlığına bütün Azərbaycanlara müraciət edirəm. Gəl. Əgər nənə, mən nəyəm, mən tekməyəm, ha? Gəl, gəl özə. Abi, gəl. Ağzısı da qoy. İməhləyəm. İməhlə get qabağa, iməhlə get qabağa. İməhlə, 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 ayaqlı qatdalı iməhlə, sürün get qabağa. Get, get, get qabağa, sürün, sürün, get qabağa. Hə, get qabağa. Hə, sürün, get qabağa. Sürün, iməhlə, iməhlə, baxın.